Ötən gün Sumqayıtda avtobus sürücüsünə hücum edən qadın və sürücünün təpiklə vuraraq avtobusdan onu itələməsi müzakirələrə səbəb olub. Bir neçə saatdan sonra isə sürücünün işdən çıxarılması xəbəri yayılıb. Məsələyə sosial şəbəkədə hərə bir cür fikir bildirib. Stilist Anar Ağakişiyev də bununla bağlı video açıqlama yayıb. O bildirib ki, sürücünün bu hadisədə heç bir günahı yoxdur və o işə geri götürülməlidir. Mənə aidiyyatı yoxdur, amma üzülürəm bunları görəndə. Üzümü nəqliyyat agentliyinə tuturam. Çox xahiş edirəm. Sürücünü işdən çıxarmasınlar. Gəlin əvvəl biz sərnişinlərə dayanacaq mədəniyyətini öyrədək. Mühtəşəm dayanacaq açıldı. 2 gün sonra içində meyvə satıldı. Əgər dayanacaq yeri varsa, sürücü niyə kənarda saxlamalıdır? Mədəniyyətsiz qadın niyə çanta ilə sürücünü vurmalıdır? Onu işə geri alın. Niyə işdən qovulmalıdır? O da sürücü adamdır. 5 manat üçün evdən çıxıb. Sərnişinlər nə yol, nə dayanacaq, nə dayanacaqdan istifadə etmə mədəniyyəti bilir. Bir video çark hazırlayın və dayanacaq mədəniyyətini nümayiş etdirin. Sovet dövrü getdi. Alabaş avtobuslar harda lazımdı saxlayırdı. Getdi o vaxt. İndi dayanacaq mədəniyyəti var. İctimai nəqliyyatdan istifadə etmə mədəniyyəti var. Əgər mədəniyyətsizlər istifadə edə bilmirsə, sürücü nə etsin? Kalbasa diş məcunu necə reklam edilir? Onlar da edilsin.